soruş. Ağa, ben gəlin sağını möhkəm əl çalıram. Çalban əsgər gözümün işığı, bəy olan əmisi Mənsuru deyib ki, oxuyuram, bəy gəlin xoşbəxt olsun, məclisimizin aqsaqqəl, cavan hamısı sağlar. Yəni deyir, Qara Məlik bir sınfa açıb, paşanı da dəvət edir. Oturun balamsız, oturun balamsız. Paşanı deyir Qara Məlik, yallah. Dəvət eləyib, deyir bir sırfa açıb ona. Niyə? Çörək var ki, minnətlidir. Axşam çörəyi verir, səhər başına salır. Çün Qara Məlik o vilanı paşadan almışdı. İstəyirdi ki, onun sənədini imzalatdırsın. Ona görə deyir, buna bir sırfa açıb, nə taham var yığıb ora. Ustadlara rəhmət deyir, quş iliyinəcək. Paşa dedi, Qara Məlik, bu yeməğin içməyin qabanda bir aşıq olaydı, oxuyaydı, mən yaxşı yeyib içərdim. Qara Məlik deyib, paşam sağ olsun, axı, mən indi aşıqı haradan tapım. Fərraşlardan biri deyib, paşam sağ olsun, bir cavan oğlandır. Üç gündür siyahçalda od vurub tərgahları qoddur. Paşa dedi, Qara Məlik, aşıqçı vardır. Qara Məlik gəlib deyir Kərəmə, Kərəm, paşa gəlib, mənim qızım əslinin oğluna istəyir. Yalan da olanda deyir, belə olar. Mənim köylüm yoxdur qızım əslinin onun oğluna verəm. Aşıq istəyir, gəl oxu, amma əslinin adını tutma. Dədəmin görünən dostum paşa gedəndən sonra qızım əslinin əlini özüm əlinə qoyacaq. Kərəm gəlib oxuyur, olardı ki, əslidən ad aparmasın. Paşa başa düşüb, deyir, hə, niyə vermişsən? Belə gözəl cavan oğlan o qızı. Tüm paşa Ziyadxanı tanıyırdı, ikisi də böyük tacir idi, bunlar al ver eləmişdilər. Qara Məlik dedi, paşa, paşam sağ olsun, axı onlar müsəlmandır, biz erməniyik, bizlə onların ki tutmaz. Dedi, nə olar ki, ya oğlan dönər olar erməni, ya qız dönər olar müsəlman. Bir-birini sevirlər, niyə vermişsən? Özü də dedi, gedirəm 10 günəcən, gəlirəm, toy tədarikin gör, oğlanın nə xərci olsa mənim ayaqmadı. Ziyadxan inciyər məndən. Qara Məlik gördü ki, paşanın sözünü necə yerə salmaq olur. Paşam sağ olsun, qoy görmə işlə məni çağıran var. Çıxıb baxdı ki, bir qatar durnadır, qabağı Ərzulum darlarına şaşladır. Qayıdır ki, paşam sağ olsun. Ağı bu müsəlmanlığında yaman da yalan danışır. Bax, müsəlmandır, yaman da yalan danışır. Necə? Deyir, mən həq qaşıqıyam. Əgər həq qaşıqdır, göylə gedən durnalarda bir tel saldırsın. Deyəndə paşa deyir, cəhənnəm kimi zəbana çəkir, hə, olar belə bir söz. Çün dedi, bu müsəlmandır, özü də yalan danışır. Bu Kərəmə deyib, bu eşqlər, aşıqlıqlar ayrı bir iş idi. Çün dedi, yalan danışır bu Kərəm, müsəlman. Dedi, paşam sağ olsun, o da mənim boynuma, ha. O da mənim boynuma. Necə deyir, tərəfindən mən deyirəm, sizə can sağlığı inşallah. Thank you.
yaşlı dost müsahib yad olsun, daha gözləməsin mənim üçün yolları. Qara məli əl çəkmirdi iniməsindən, cismimi yandırdı eşq əvəsindən. Yanı tulalı bizim qovuqçuların səsindən, üçlü son ağlar Allah, boş qaldı göllər. Yeah.